Hollandiyanın paytaxtı Amsterdam'da Milli Görüş tərəfindən idarə olunan Ayasofya məscidinə ultimatum verilib. Amsterdam'ın böyük məscidlərindən biri sayılan Ayasofya məscidi hakimiyyət tərəfindən bağlanılır. Şəhər bələdiyyəsinin müvəqqəti sədrliyini icra edən Ludovik Asger iyun ayının 28-nə qədər məscidin boşaldılmasını istəyərək, əks təqdirdə təhlükəsizlik qüvvələrini bunu edəcəyini və məscidi bağlayacağını bildirib. Analitiklər bu cür addımların müsəlman türklərinin nəzarət altına alınması üçün atıldığını bildirirlər. Bunun səbəbi Avropada sağçı hərəkətlərin təzyiqləri ilə bu ölkədəki türk qruplarını inteqrasiyadan kənar asimilyasiyaya müqavimət göstərdikləri üçün cəzalandırmaq istənməsidir. Qeyd edək ki, Milli Görüş Hərəkətinin siyonistlərə qarşı fikir bildirmələri Avropada onlara qarşı təzyiqləri artıran başlıca amillərdəndir.